Nə bilim, görməmişəm, yerdən tanımıram. Yəni bilmirəm yaxşıdır, pisdir ona görə. Yəni indiyə qədər görməmişəm. Yox. Nəyə görə? Ona görə ki, mətbuatda onun korrupsiya xarakterli əməlləri barədə yazı gedib. Evimi özəlləşdirəndə müraciət eləmişdim, asan yola getmiş. Yox. Başqa işim olur. Razısınız? Olub bir 20 il bundan qabaq, əlbəttə onda razı idim, indi yox. İndi onların heç bir işim olmur. Mənim işim onlarla olmur. Alim hara, icra başçısı hara. Sizin icra başçınız kimdir? Tanıyırsınız? Tanımıram. Tanımırsınız? Yox, tanımıram. Çünki mənə lazım deyil adam. İcra başçımızdan əlbəttə razıyam. Hər hansısa bir işiniz düşüb? Valla, işim düşən, indi yox, çoxdan düşüb işim, amma yerinə yetirib. Mən özü də burada yaşamıram. Mən yaşayıram Xəzər rayonunda. Çox razıyam. Çox yaxşı insandır, çox yaxşı adamdır. Cəmaatımızın hörməti var ona. Mən şəxsən özüm hörmətim var. İndi bilmirəm başqaları necədir. Hamı adam hamı üçün yaxşı ola bilməz. Ona görə də pis adam deyil, yaxşı adamdır. Hörmətim var.